əhdinə vəfalı olmaq, vədəsinə sadiq olmaq o qədər mühüm xüsusiyyətdir ki, qardaşlarım, peyğəmbərləri Allah bunsun göndərib ki, cəmiyyətdə bunu yaysınlar. Peyğəmbərlərin vəzifəsi həm əhdinə vəfalı olmaq idi, həm də cəmiyyətə bunu çatdırmaq idi ki, ay cəmat, ay insanlar, ay müsəlmanlar, gəlmişik sizə çatdıraq ki, əmanətə xəyanət etməyin və əhdinizə vəfa edin. İndi bir nəfər deyir ki, mən Peyğəmbərin sözünə qulaq asıram. Mən bu dini yaşayıram. Amma əhdinə vəfa etmir. Deməli, Peyğəmbərlərin missiyasının əksinə gedir. Gəlin, açıq danışaq. Cəmiyyətimizdə də bugünləri baxırıq, problemlərdən biri budur. Əgər bir cəmiyyətdə sözü deyib üstündə durmasalar, söz verib əhdinə sadiq olmasalar, vədə verib vədəsinə xilaf çıxsalar, o cəmiyyətdə hərc-mərclik olar. Heç kəs etibar eləməz. İnanmaz, etimad eləməz. Elə məsciddə də belədir. Gəlib o piş namazın dalında duracaqsan ki, o piş namaz söz deyir, əhdinə vəfa eləmir. Gedib o müstəyidə təqlid eləyəcəksən ki, müstəyid söz deyir, dediyi sözü özü əməl eləmir. Ticarətdə, alverdə, şəxsi məsələdə biri bizi aldadanda nə deyir? O mənə söz verdi, sözü üstə durmadı. Əhdinə sadiq deyil. İndi bu din, bu İslam, bu Quran, bu mənəviyyat alverdən, ticarətdən də üstündür. Ona görə cəmiyyətdə əhdinə vəfalı olmaq çox mühüm xüsusiyyətlərdir. Hətta bizim dinimizdə bu o qədər bəyənilib. Ən gözəl xüsusiyyətlərdən biri hesab olunub, deyiblər, düşmənlə də belə əhdinə vəfalı olmaqsa. Düşməndir, söz verdin, Allahı qəbulləmir. Ateistdir, yəhudidir, xristiyandır, sənlə düşmənçilik var, kim olursa olsun fərq etməz. Başqa dinlərdəndir, başqa məzhəbdəndir. Haqq olan imamımızı qəbulləmir, haqq olan peyğəmbərimizi qəbulləmir. Müşrikdir, Allahın əvəzinə gedib bütə istiaş eləyir, Allaha şərik qərar verir. Söz verdin, ona da gələ söz və əməl eləyəsin. Bu qədər mühümdür. Allah təala Qur'an-ı Kerimdə İsra surəsində 34-cü ayəsində buyurur. Avfu bil əhd. Əhdinizə vəfalı olun, müsəlmanlar, insanlar. Əhdinizə vəfalı olun. İnnəl əhdə kana məsula. Allah təala əhd barəsində sizdən soruşacaq. Soruşacaq ki, söz vermişdin, niyə əməlləmirdin? Quranda ayədir. Əhd barəsində soruşulacaq. Möminin şərtlərindən birini Qur'an əhdinə vəfalı olmaq bilir. Möminlər surəsi 8-ci ayə baxın. Mömin nə edir? Namaz qılar. Mömin nə edər? Zəkat verər. Mömin nə edir? Sayır bir-biri gəlir. Biri də budur, mömin əmanətə xəyanət etməz, öz əhdinə də vəfalı olar. Kim əhdinə vəfalı deyilsə, onda onun imanı sual altındadır. Bu Quran ayəsidir. Quran buyurur, möminin xüsusiyyəti budur ki, mömin gərək belə olsun. Peyğəmbər Allahın salamı olsun ona və paç əhli beytinə gör nədir? Mən kana yu'minu billah. Hər kəs Allaha iman gətiribsə. Vəl yevmil axir. Axirətə inanırsa, bir gün gedib Allahın qabağında elədiklərinə cavab verəcək. Nə etməlidir? Əhdinə vəfa eləməlidir. Vədəsinə vəfa eləməlidir. Başqa bir hədisdə Peyğəmbər dini bununla bağlayır. Bilmək istəyirsən o həqiqi dindardır ya yox? Filan kəs dindar adamdır. Hardan bilsən dindar adamdır? Alnında yazılıb, nişanəsi olmalıdır ya yox? Dindarlığın bir əlamətin Peyğəmbər belə buyurur. La dinə limən la əhdələ. Kim əhdinə vəfalı deyilsə, onun dini yoxdur. Bundan qabaq əmanətlə bağlı da demişdi. Əmanətə xəyanət eləyənin dini yoxdur. Yəni, həqiqi mömin deyil, həqiqi dindar deyil. Biz dindarlar, biz möminlər saxla. Biz dindar, biz mömini qoy qırağa. Söz verirsən, əhd və vəfalı olmursan. Vədə verirsən, vədə və xilaf çıxırsan. Əmanətə xəyanət eləyirsən. Bu dindarlığa yaraşmır. Bu həqiqi dindar deyil. Əksi, münafiqin, ikiyüzlü adamın xüsusiyyətlərindən biri də budur. Peyğəmbərimiz Allahın salamı olsun, ona bu pak əhl-i beytinə buyurur. Münafiq adamın, ikiyüzlü adamın 3 dənə xüsusiyyəti var. 1. Danışanda yalan danışar sənə. 2. Vədə verəndə vədəsinə xilaf çıxar. Söz verdi, vədə verirəm, abi, mən baş üstə, vədəsinə xilaf çıxar. 3. Əmanətə xəyanət eləyər. O münafiqdir. Allah bizi onlardan qərar verməsin. İndi əhdimizə vəfalı olmaq istəyirik inşallah. Əziz Peyğəmbərimiz kimi biz də həyatda əhdimizə vəfalı olmaq istəyirik. Bütün sahələrdə. Birinci ailədə. Bəli ailədə. Kişi ailədə. Başladı qadına elçi göndərdi. Onu özünə həyat yoldaşı seçdi. Dinimizin dediyi kimi, baxın gələcək uşaqlarınızın anasını kimi qərar verirsiniz. Cümləyə baxın, evlənəndə baxın, hansı qadını seçirsən. Gələcəkdə o uşaqların nə idi? Anasıdır, namusundur, qeyrətindir. Qoy, oğlun da fəxr eləsən ki, mənim belə anam var. Sonra oğul deyəcəksən ki, hansı xanımla evlənmirsən? Belə bir ananı seçmirsən mənə.
Deyirlər, gəldi. Cavab müsbət oldu. Razılaşdılar. Kəbin oxundu. Kəbin oxunanda, kəbinin İslam dinində bir fəlsəfəsi də budur. Kəbində kişi və qadın, oğlan və qız bir-birindən əhd bağlayır ki, biz bir-birimizə nəyik? Həyat yollaşıyıq. Daha xəyanət, döymək, vurmaq, sındırmaq. Məcbur olmasa boşana bilməz. Boşansa Allahın ərşin titrədir boş yerə. Əgər boşanarsa, səbəbsiz yerə boşanarsa. Ailədə əhdimizə vəfalı olaq. Həyat yollaşımızla, anamızla, atamızla, övladımızla, qonşularımıza söz veririk. Əhdimizə vəfalı olaq. İş yerində əhdimizə vəfalı olaq. Dostluqda deyiblər, əhdinizə vəfalı olun. O adam ki, deyirlər, əhdinə vəfalı deyil, onunla dostluq etmə. Ticarətdə, alverdə əhdimizə vəfalı olaq. Nə qədər şikayət var. Kərbəlayı, həci, namaz qılan, mömin, Allah imanın kamilləsin. Amma alverdə dediyi söz üstə durmur. Əhdinə vəfalı deyil. Siyasətdə ölkə rəhbəri, imam, məscidin axundu, alim, kimin vəzifəsi, məsuliyyəti varsa əhdinə vəfalı olmalıdır. Nə deyir? Məni seçin, söz verirəm sizə. Mən olum sizin rəhbəriniz, mən olum deputat, mən olum filan vəzifənin sahibi, mən sizə söz verirəm. Hələ gəlib and da içir, Qurana da, Konstitusiyada, ona buna hamısına. Gərək verdiyi sözə əhdinə vəfalı ola. Əbana atdı çininə, amma məni qoydu başına. Yəni mən kimin yolun gedirəm? O əmmama kimin əmmamasıdır? Peyğəmbərin əmmamasıdır. Yəni mən boynuma əhdimi alıram ki, sizə nə vədə versəm, bu dinə xəyanət eləməyəm, əhdimə vəfalı olam. İndi Peyğəmbərin həyatından mən bir neçə hadisəni sizə danışıram. Baxın, Peyğəmbərimiz hələ Peyğəmbər olmamışdan qabaq. 20 yaşı var. Cavan oğlandı. Məkkə şəhərinə bir nəfər gəldi. Bu Muaviyənin yanında olan Əmr As ki var, Allah hər ikisinə lənət eləsin. Onunla bir alış-veriş elədi. O onun pulunu qaytarmadı. Onun haqqını yedi, ona zülm elədi. Və bu da gördü ki, bu Məkkə şəhərində kimə deyirəm? Heç kəs gəlib mənim haqqımı bu Əmr As'ın atasından almır. Getdi Əbu Qubeys dağının başına çıxdı. Qışqırdı cəmiyyətə üzün tutdu Məkkə şəhərinə. Burada bir kişi yoxdur bizim dinləndi söyü, sadə deyirəm mən. Sizin aranızda bir mərd, cavan mərd yoxdur ki, gəlsin mənim haqqımı. Mən bu şəhərə gəlmişəm, qəribəm, bununla alış-veriş eləmişəm. Bu mənim haqqımı tapdalayıb, vermir. Bu şəhərdə bir kişi çıxmayacaq bu zülmün qabağını alsın. Bir neçə nəfər kişi yığışdı. Onlardan biri bizim peyğəmbər olub. Peyğəmbər olmamışdan qabaq, 20 yaşında. Yığışdılar bir dənə evdə. And içdilər, əhd bağladılar. Helful fuzul deyirlər. Fəzilət üçün and içdilər, bağladılar, əhdi əlin tutdular ki, biz bundan sonra bu şəhərə kim gəlsə, qərib olsa, müsafir olsa, onun haqqı tapdalansa, bizi öz qabağında görəcək. Həmin adamın da haqqını aldılar, Əmrasın atasından verdilər, bu da sənin haqqın. Söz verdilər, bundan sonra şəhərdə kimin haqqı tapdalansa, bizi qabağında görəcək. Peyğəmbər, peyğəmbər seçiləndən sonra. Peyğəmbərdən üstün bir iş var. Allah birini peyğəmbər seçə. Sizə an verəm Allaha. Allahın yaratdıqlarının ən üstünü peyğəmbərlərdir. Peyğəmbər peyğəmbər seçiləndən sonra fəxr eləyib deyirmiş ki, daha bu peyğəmbərdir də. Amma gör nə deyirmiş? Mən o məclisin, o and içdilər, əhd bağladılar, mən o məclisin üzvü olmuşam. Mən fəxr eləyirəm ki, o məclisin üzvü olmuşam ki, orada məzlumun haqqı tapdalananda mən də əhd bağlayıb söz vermişəm ki, onun qabağında duracağam. İndi biri müsəlman ola, mömin ola, peyğəmbərin yolun gedə, amma kiminsə haqqı tapdalanmağı görürsə, gücü çatırsa, onun qabağında durmaya deyə, mənim işim namaz qılmaqdır, mənim işim oruç tutmaqdır. Xeyr, bu din deyil. Peyğəmbər birinə vədə verdi. Səni filan yerdə gözləyəcəyəm. O adam getdi, deyir, Peyğəmbər, get filan yerdə, gözlə gəlirəm. Peyğəmbər gəldi, durdu orada. Günəşdir Peyğəmbərin şüası Peyğəmbərə əziyyət edirdi. Peyğəmbər yazıq tər basmışdı. Özdə bizim bu şəhərin istisi yox, Ərəbistanın istisi. Peyğəmbərin sahabələr gəldilər ki, Peyğəmbər, nə olar ki? Burada durma, get biraz o tərəfdə kölgə var, kölgədə dur. Və baxanda zahirdə ağıllı məsləhətdir də, bu gün səni vurmasın. Amma Peyğəmbər gör nə dedi? Peyğəmbər buyurdu, mənim onunla vədəm buradadır. Mən ona söz vermişəm, səni harada gözləyəcəyəm? Burada gözləyəcəyəm. Mən onu elə burada qalıb gözləyəcəyəm, əgər gəlməsə, vədəsinə xilaf çıxsa, onun öz günahıdır. Qaldı günəşin altına başladı gözləməyə. Kişi nə qədər dəqiq. Əhdinə vəfa eləyəndir. İndi bir müsəlman 3 günlərlə söz deyir, dalımda durmur. İllərlə, aylarla telefona cavab vermir. Sən söz verdin axı. Əmmar, Peyğəmbər sahabəsidir. Allahın salamı və rəhməti olsun ona. Şəhiddir. Ruhu bizə duası olsun. Əmmar Peyğəmbərin uşaqlıq dostudur. Deyir, Peyğəmbərlə söz qoyduq ki, Peyğəmbər də uşaqkən bir süt çoban olub. No, cavan idi. Sabah ikimiz qoyunları aparaq filan yaylağa. Orada yaxşı ot var, qoy otlasınlar. Mən sabahsı gün gecikdim.
Getdim, gördüm ki orada Peyğəmbər həmin yerə məndən qabaq çatıb. Amma qoyunlarını o yaşıl otluğa tərəf getməyə qoymur. Dedim, Peyğəmbər, niyə qoyunların qabağını alırsan? Burax otlasınlar da. Peyğəmbər görünə cavab verdi. Peyğəmbər buyurdu ki, mən səndən tez satmışdım bura. Söz vermişdi ki, iki nəfər bir yerdir burada qoyunlarımızı buraxaraq otlamağa. Səndən qabaq bura. Qoyunlarımı birinci otarmağa istəmədim. Peyğəmbərə baxır. Onu bu əxlaqına öyrə müsəlman olur da. Müsəlman isə alıverdə min, yox, milyon alıver eləyir. Qazanc var da. O balaca bir dənə qəpik quruşla qarşı tərəfi aldadır. Peyğəmbər düşmənlə də bağlı əhdinə vəfalı idi. Və bizə deyirlər, düşmən də olsa ona görə nə edəsən, əhdinə vəfalı olasan. Peyğəmbərin sahabası Hüzeyfə. O da qeyrətli, yaxşı, mömin sahabələrdəndir. Hüzeyfə Bədir döyüşünə eşitdi Peyğəmbər Bədir döyüşünə gəlir. Biz də çıxdıq Bədir döyüşündə Peyğəmbərə kömək eləyək. Yolda Peyğəmbərlə döyüşməyə gələn Məkkə müşrikləri Qureyş bizim qabağımızı aldı. Biz gedirik müharibəyə. Kim tərəfdən müharibədə döyüşəcəyik? Peyğəmbər tərəfdən. Kafirlər bizi tutdu. Bizə dedilər ki, gedirsiniz Peyğəmbərə qoşulmağa, bizlə müharibə eləməyə. Biz orada dedik ki, yox, biz Mədinəyə gəzməyə gedirik. Elə boş, bizim ona qoşulmaq fikrimiz yoxdur. Dedin ki, vəziyyətdən çıxa bizim dilləndüsü. Onlar dedik, dayanın. Hardan inanaq? Söz verin. Söz verin, əhd peyman bağlayın ki, gedirsiniz Mədinəyə, Peyğəmbərə qoşulmayacaqsınız. Biz də onlara söz verdik. Gəldik şəhərə. Peyğəmbər indi müharibəyə gedir. Gəldik Peyğəmbərə, qoşulaq. Peyğəmbər dedi ki, necə oldu keçdiniz onlardan? Dedi ki, belə. Əhd peyman verdi. Peyğəmbər dedi ki, siz söz vermişsiniz düşmənlərə ki, bizlə müharibədə iştirak etməyəcəksiniz. Bizə qoşulmayın. Allah baş yerdən qələbəni bizə verəcək. Bədir döyüşündə qələbə qazandılar. Bu kişi müharibəyə gedir. Özü də Bədir döyüşündə müsəlmanların sayı neçə nəfər olub? 313 nəfər. Kafirlərin sayı 1000 nəfərə yaxın. Gücün az. Düşmən güclü. Sən amma söz verəsən ki, desən sən mənə əsgər ola bilməzsən. Niyə? Çünki sən söz vermisən ki, mənə kömək eləməyəcəksən. Qoymadı bizə. Deyir, mən Bədir döyüşündə iştirak edə bilməmişəm. Peyğəmbər sahabəsidir Hüzeyfə. Səbəbi budur. İndi baxın bu gün Fələstinə. Bu müsəlman ölkələri söz verirlər. Ay, dəhşətdir, bir abırçılıqdır. Müsəlman ölkələri söz verir ki, biz Fələstinin yanındayıq. Söz üstə durmur. Əksinə, söz verir ki, biz İsrailin yanında olmayacaq. İsraillə ticarət deyirlər, yardım deyirlər. Bunun adını müsəlman qoymaq olar. Çıxsın sonra desin ki, ey müsəlmanlar, ey dindarlar, cümə namazı belə getdi, ayə belə getdi. Hamısı yalandır, heç birinə inanmayın. Muaviyyə bunlardan da dəhşət idi. Muaviyyəni görsədiniz, deyir ki, bunun ətəyində namaz qılaq. Hamısı bunlar müqəddəs bazlardır. Peyğəmbərlə deyir, Hüdeybiyə sülhündən sonra Məkkə şəhərinə kafirlər icazə verirlər. Peyğəmbər 3 gün girsin Məkkəyə, hələ Məkkəni fəth eləməmişdən qabaq. Ziyarət eləsin, çıxsın. Girdi Kəbə evini ziyarət elədi. 3 gün istirir çox qalaq. Kafirlər gəldi Peyğəmbərə dedi ki, sən söz vermisən bizə. 3 gün bu şəhərdə Məkkəni ziyarət edib qayıdacaqsan. Biz hamımız qalxdıq etiraz elədik ki, bunlar kimdir? Gücümüz də var. Məkkə şəhəri də Allahın evidir. Peyğəmbər dedi, xeyr. Söz vermişik, 3 gün bizi buraxın Məkkəyə, ziyarət edib çıxırıq. Hamımız çıxırıq. Əmr verdi, çıxdıq şəhərdən. Görün necə Peyğəmbərimiz var bizim. Son. İndi biz birinə kafirə vədə versik. Neynəməliyik? Əməl eləməliyik. Peyğəmbər görünədir. Bilin ki, kim öz öhdəsində olan əhdlisinə vədə versə, xristiyan, yəhudi, kim olur olsun, düşmən, gəldi söz verdi. Ona zülm etsə, çox dəhşətli hədisdir, diqqətlə qulaq asın. Görün, Peyğəmbər öz boynumuza götürdüyümüz kafirlə bağlı bizə nə edir? İndi görün, müsəlman nə olacaq? Peyğəmbərin sözünə baxın. Kim bir kafirə boynuna əhd götürsə, sən mənim boynuma, sən söz verirəm. Amma söz üstə durmasa, ona zülm etsə, ya onun haqqını az versə və ya ona gücündən çox boynuna vəzifə qoysa, yaxud razılığı olmadan ondan nəsə alsa, qiyamət günü mən onunla düşmən və iddiaçı tərəf olacaqam. Qiyamətdə Peyğəmbər qalxacaq, deyəcək ki, sənlə mən tərəfəm. Niyə söz verdin o kafirə, o boynu və götürdün düşmənə? O da Quranda ayə var. Kim gəlsə müşriklərdən Peyğəmbər Quranı dinləməyə, Quranı dinlədi, onu ötür, əminamanlıq olan yerə qədər yolda bir dəm tutma bu başını iş gətirərlər. Müsəlman döyüşlərin birində Peyğəmbərdən sonra qalanı mühasirəyə almışdılar. Qala ilə danışığa bir əskər göndərdilər. Bir əskər. O əskər getdi, qala ilə danışdı, razılığa gəldi. O bir əskərdən amannama istədilər. O bir əskər amannama verdi. Qayıtdı bu tərəfə, Peyğəmbərdən hədis var. Müsəlmanlardan biri aman verdi, gərək hamısı ona əməl eləyə. Görün, bizim nə dinimiz var. Və əskər qayıtdı, dedi ki, varam, mən onlara söz vermişəm, sizin heç birinizin qanı tökülməyəcək. Əvəzində onlar dedi ki, gəlin, girin, girin qalada, nə istəyirsiniz, eləyin, alışverişsə eləyin, çıxın, gedin. Hamı razılaşdılar, bir qan belə tökülmədi.
Orada sonra neçə nəfər hamısı müsəlman oldu ki, gör İslam nə qədər gözəl dindir. Bunların gücü vardı, qalanı fəth edirlər. Bir əskəri oturdu, danışığı xahiş elədi. Sən bizi götür. Bir əskər bütün qalanın hamısı götürdü boynuna. Hamısı ona əməl elədi. İndi kim əhdinə vəfa etməsə, onda necə? Bəli. Əgər bir nəfər sizi aldatsa, söz verdi, əhdinə vəfa etməsə, ikinci dəfə daha onun əhdinə sadiq olmadığına görə ona inanmayın. Necə? Baxın. Döyüşlərin birində biri vardı, şair idi. Şeir oxuyurdu, müsəlman əskərlərini təhrik edirdi, özü gəldi müharibəyə. Əsir düşdü. Peyğəmbər ona əsir kimi çağırdı yanına, düşdü peyğəmbərin dizlərinə, yalvardı ki, peyğəmbər, nə olar? Məni burax, söz verirəm, bir də sənlə müharibəyə gəlməyəcəyəm. Əsirdi, yalvarır peyğəmbərə. Peyğəmbər də söz verirsən, de söz verirəm, mən da bir də müsəlmanlarla döyüşə gəlməyəcəm. Müsəlmanlara əl uzatmayacağam. Peyğəmbər onu buraxdı. Gələn dəfə ikinci döyüşdə gördü bu adam yenə də gəlib bu hayasız. Yenə də əsir düşdü. Bu dəfə əsir düşəndən sonra peyğəmbərə yalvardı ki, peyğəmbər, söz verirəm, mən də bir də sizlə müharibəyə gəlməyəcəm. Peyğəmbər buyurdu ki, xeyr, xeyr. And olsun Allaha. Bu dəfə görməyəcəksən. Təzədən qayıdasan Məkkəyə, əlvi qoyasan saqqalıva, bizə güləsən ki, iki dəfə mən Məhəmmədi aldatmışam. Bəzi yerdə var, Peyğəmbər sonda bu hədisi oxudu. Baxın, mömin bir deşikdən iki dəfə sancılmaz. Bir dəfə səni aldadıblarsa, ikinci dəfə oradan aldanmamalısan. Ay müsəlmanlar, bu İsrail bir yox, iki yox, on yox, yüzlərlə, minlərlə müsəlmanları aldadıb. Deyir, mən buranı vuracaqam. Gəlin yığışın bura, mən oranı vurmayacaqam. Damat yığışır orada çörək. Sırasına zül çörək alsınlar, çörək üçün yığışıb sıraya düzlənləri vurur. Bu da yahudilərin, sehyonist yahudilərin, uşaq qatillərin işi. Xəstəxananı vurmayacaqam, hamı doluşur xəstəxanaya. Gəlir, girir xəstəxana, bombardıman edir, mühasirəyə alır. Körpə uşaqlar ki, nəfəs balonuna qoşulurlar. Uşaqları oradan ayırır, insanların orqanlarını oğrayır İsrail, müsəlman qadınların namusuna təcavüz eləyir, sonra da onları bastırır. O gün gördünüz də təzə qəbristanı tapıblar. Xəstəxanadan çıxandan sonra. Bunu kim eləyir? Bunu müsəlman eləmir. Bütün dünya bunu görür. Mən bunları niyə deyirəm? Tanıyın. Sehyonistləri tanıyın. Bu Fələstində olan hadisədən sonra bir daha müsəlmanlar, əgər sehyonist yahudilərə aldanarsa, yenə də həmin yerdən sancılarsa, daha o müsəlmanı həqiqi müsəlman demək olmaz. İsrail orada heç kəsə rəhm eləmir. Sağ ol, mən eləyəcək? Hə? Mən eləyəcək? Sən eləyəcək? Eləməz. Onu öyrə, gərək biz də ehtiyatlı olaq, əhdimizə vəfalı olaq, hətta kafirlə, düşmənlə də olsa. Amma kimsə əhdə vəfalı olmaqdan sui-istifadə edirsə, ona ikinci dəfə onun əhdinə inanmaq olmaz. Peyğəmbər əmr verdi, aparın bunu cəzalandırın. Təzədən söz verirəm, gəlmərəm, yox. Təzədən əsir düşəni apardın, inin, bunu cəzalandırın. Allahın verir Peyğəmbər və onun pak əhli beytinə, Allah bizə əhdinə vəfa eləyənlərdən, sözü üstə duranlardan, sadiq bəndələrdən, vədəsinə xilaf çıxmayanlardan qərar versin. Amin.